Salam əziz müəllimlər, axşamınız xeyir olsun. Bugün mən sizlərlə birlikdə mövzu 10 mexaniki rəqslər və dalğalar mövzusuna testlərin izahına baxacağım. Üstünüzə sağlıq, bir balaca xəstələnmişəm, amma günə bir mövzu çəkməliyəm ki, imtahana qədər çatdıra bilək. Ümidvaram ki, sizlər üçün əhəmiyyətli olar. Beləliklə əziz müəllimlər, vaxt itirmədən keçən sualların izahına. Deməli, birinci sualda bizə deyir ki, riyazi rəqqas 1 və 3 kənar vəziyyətləri arasında rəqs edir. Hansı vəziyyətdə yükün impulsu ən böyükdür? Deməli, əziz müəllimlər, baxın, bura kənar vəziyyətdir. Bura isə tarazlıq vəziyyətidir. Gəlin bir qaydalarımızı yada salalım. Biz demişik ki, tarazlıq vəziyyətində sürət, impuls, kinetik enerji bunlar maksimal olur. Amma təcil, qüvvə, potensial enerji minimal olur. Kənar vəziyyətdə isə sürət, impuls, kinetik enerji minimal olur. Əvəzində təcil, qüvvə, potensial enerji maksimal olur. İndi bizə deyir ki, hansı vəziyyətdə yükün impulsu ən böyükdür? Yükün impulsunun ən böyük olması üçün fikir verirsinizsə, tarazlıq vəziyyətində qeyd eləmişik ki, impuls maksimaldır. Burada tarazlıq vəziyyəti 2 nöqtəsinə uyğundur. Birinci sualın cavabı B variantı. İkinci sualı deyir ki, aşağıdakı tənliklərdən hansı ən yüksək tonlu səs dalğasına uyğundur? Ton deyəndə əziz müəllimlər, biz tezliyə, omegaya baxırıq. Bu tənliklərdən də omegası ən böyük olan, fikir verirsinizsə, 300 pi olandır, yəni D variantı. Daha sonra üçüncü sual, harmonik rəqs edən cismin koordinatının zamandan asılılıq qrafiki verilib. Buna əsasən rəqs edən cismin sürətinin zamandan asılılıq qrafiki hansıdır? Deməli, müəllimlər, biz bilirik ki, sürət rəqsləri koordinat rəqslərini neyniyir? Pi böl 2 qədər qabaqlayır. Bizə bilirik ki, bu hər bir yarım dilim pi böl 2-yə bərabər. Düzdür, bax, bunların hər biri pi böl 2-yə bərabərdir. Əgər sürət koordinatı pi böl 2 qədər qabaqlayırsa, onda pi böl 2 qədər irəliyə gəlməlidir. Bax, irəlidən başlamalıdır. Bu xətti buradan çəkəndə görürük ki, belə başlayan variant Y variantındadır. Növbəti sualla davam edək müəllimlər. Deyir ki, şaqili sapdan asılmış cismin tarazlıq vəziyyətinə doğru hərəkəti. Fikir verirsinizsə, tarazlıq vəziyyətinə doğru. Deməli, bu kənar vəziyyətdən neyniyir? Tarazlıq vəziyyətinə doğru gəlir. Deyir, cisim necə hərəkət edər? Biz bilirik ki, kənar vəziyyətdə sürət minimaldır, amma tarazlıq vəziyyətində sürət maksimaldır. Deməli, burada sürət minimaldan maksimala gəlirsə, sürət artır. Yəni, bu olur yeyinləşən. Düzdürmü? Yeyinləşən. İndi, biz də bilirik ki, kənar vəziyyətdə təcil maksimaldır. Tarazlıq vəziyyətində təcil minimaldır. İndi fikir verirsinizsə, təcil maksimaldan minimala gəlir. Yəni, təcil azalır. Onda hərəkət olacaq. Azalan təcillə yeyinləşən. Azalan təcillə yeyinləşən. Doğru cavabımız C variantı. 5-ci sual, harmonik rəqs edən cismin koordinatının zamanlı asılılıq qrafiki verilmişdir. Grafikin A, B və BC hissələrində maddi nöqtənin kinetik enerjisi necə dəyişər? Deməli, müəllimlər, bizdən A-dan B-yə, bir də B-dən C-yə deyir. Fikir verirsinizsə, A-da müəyyən bir nəyi var? Koordinatı var. Tarazlıq vəziyyətində koordinat yoxdur da, kənar vəziyyətdə koordinat var. Deməli, belə çıxır ki, burada A nöqtəsi kənar vəziyyətdir. Fikir verirsə, B nöqtəsində koordinat 0-dır. Artıq bu gəlib tarazlıq vəziyyətinə, sonra yenidən koordinatı artıb, tarazlıq vəziyyətindən gəlib kənar vəziyyətinə. İndi gəlin baxalım. Deməli, AB hissəsində bu A-dan B-yə gələndə hardan ara gəlib? Kənar vəziyyətdən tarazlıq vəziyyətinə gəlib. Düzdürmü? Kənar vəziyyətdən tarazlıq vəziyyətinə gəlirsə, burada sürət nə inir dedik? Sürət artır dedik. Sürət artır. Avtomatik sürət artırsa, kinetik enerjisi artar. Deməli, AB hissəsində artar olur. BC hissəsində fikir verirsə, bu B-dən C-yə gələndə
tarazlıq vəziyyətindən kənar vəziyyətinə gəlir. Tarazlıq vəziyyətində sürət maksimaldır, kənar vəziyyətdə sürət minimaldır. Deməli, burada sürət azalır. Sürət azalırsa, kinetik enerjisi də azalacaq. Deməli, artar azalar. Doğru cavabımız A variantı. 6 nömrəli sual. Cisim 3 tam rəqs etdiyi zaman 24 metr yol gedirsə, rəqs amplitudu neçə metr olar? Biz bilirik ki, bir tam rəqsdə gedilən yol amplitudun 4 mislinə bərabərdir. Düzdürmü? İndi bu 3 tam rəqs eləyirsə, əlavə olaraq biz bunu nə etməliyik? Rəqslərin sayına da vurmalıyıq. Çünki bu L bərabərdir 4xm. Bir tam rəqsdə maddi nöqtənin getdiyi yoldur. Amma bu 3 tam rəqsdə artıq 4xm 3-ə vurmalıyam. Buradan da bu 24 metr yol gedib 24 bərabərdir buradan 12xm-ə. Deməli, amplitud nəyə bərabərdir? Amplitud 2 metrə bərabərdir. Doğru cavabımız B variantı. 7 nömrəli sual. Riyazi rəqqasın, fikir verirsə söhbət riyazi rəqqasdan gedir. Deyir, rəqs periodunu necə artırma olar? Riyazi rəqqasın rəqs periodunun düsturu 2pi kökün altında L bölünsün J'dir. Deyir ki, cismin kütləsini artırmaqla. Xeyr, düsturda kütlə varmı? Yoxdur. Rəqqasın uzunluğunu artırmaqla. Bəli, mən uzunluğu artırsam, rəqsin periodu da nə eləyər? Artar. Deməli, 2 doğrudur. Rəqqasın sərtliyini azaltmaqla. Xeyr, bu yay deyil ki, burada sərtlik olsun. Ona görə 3 də deyil. Doğru cavabımız yalnız 2 B variantı. 8 nömrəli sual. Səsin hansı dərəcəli temperaturda havada yayılma sürəti ən kiçikdir? Səsin havada yayılma sürəti temperaturdan düz asılıdır. Temperaturu kiçikdirsə, səsin havada yayılma sürəti də kiçikdir. Yox, əgər temperatur çoxdursa, səsin havada yayılma sürəti də çoxdur. Ən kiçik dediyinə görə burada nə olmalıdır? Temperatur ən kiçik olan lazım, o da A variantı. 9 nömrəli sual. K və L nöqtələri arasında harmonik rəqs edən cismin periodu 12 saniyədir. Buna əsasən K nöqtəsindən sərbəst buraxılan cisim üçün ifadələrdən hansıları doğrudur? Bir tam rəqsə biz nə demişik? Period demişik də, düzüm. Bu bir tam rəqsi başa vurması üçün nə baş verməlidir? K-dan O-ya getməlidir, O-dan L-ə getməlidir, yenidən L-dən O-ya qayıtmalıdır və O-dan K-ya qayıtmalıdır. Deməli, 4 dənə hissə getmiş olur. Periodu deməli bunun 12 saniyədirsə, onda hər aralığa nə düşür? Hər aralığa 3 düşür. 4-ə bölürük də. Bura 3, bura 3 olsa fikir verin. K-dan O-ya getdi 3, O-dan L-ə getdi 3, 6, sonra L-dən O-ya qayıtdı 9, O-dan da K-ya gəldi, oldu 12. Deməli, bu hər aralıq K-O, O-L aralığı 3 saniyədir. Bizə deyir ki, K-dan L-ə 6 saniyə gələr. Gəl baxalım, K-dan O-ya gələr 3 saniyəyə, O-dan da L-ə 3 saniyəyə, cəmi K-dan L-ə 6 saniyə gələr, doğru fikirdir. 9 saniyə sonra O nöqtəsindən ikinci dəfə keçər. Bəli, bu K-dan gəlirsə əgər, K nöqtəsindən sərbəst buraxılırsa, 3 saniyə sonra O-dadır. Növbəti 3 saniyə keçir, 6 saniyə sonra L-dədir. Bir dəfə də 3 saniyə keçəndən sonra yenidən O nöqtəsində olur. İkinci dəfə keçmiş olur. Doğru fikirdir. 21 saniyə sonra K nöqtəsində olar. Gəlin baxalım. K-dan O-ya 3, O-dan L-ə 3, 6, geri qayıtdı 9, gəldi K-ya 12. Sonra yenidən O-ya gəldi. Neçə oldu? 15. Sonra O-dan L-ə gəldi. 18. Sonra L-dən O-ya gəldi. 21. Fikir verirsə 21 saniyə sonra bu K nöqtəsində yox, O nöqtəsində oldu. Ona görə 3 yanlışdır. Doğru cavablarımız 1 və 2. 10 nömrəli sualımız. Harmonik rəqs edən maddi nöqtənin koordinat tənliyi x bərabərdir 6 sinus pi bölü 18 t saniyədir. Saniyədir, yox, metr olmalıdır. Bu koordinat tənliyidir. Buna əsasən tarazlıq nöqtəsini keçdikdən 3 saniyə sonra deməli yer dəyişməsi neçə santimetr olar? Deməli, əziz müəllimlər, burada nə edə bilərik? X bərabərdir 6 sinus. Aparıb zamanın yerinə 3 yazıram. Bax, burada 3 yazanda 18-dən 3 ixtisar gedir, qalır pi bölünsün 6. Bu da 6 sinus 180 bölü 6 30 dərəcə. Sinus 30-da 2-də 1 alır. 6-nı da 2-də 1-ə vuranda bu olacaqdır 3 santimetr. Doğru cavabımız C variantı. Bu əslində santimetr olmalıydı, bax. Burası saniyə kimi düşür bura.
11 nömrəli sual kütlələri 8m və 2m olan x və y cisimləri 8l və 2l uzunluğundakı iplərdən asılmışdır. Buna əsasən rəqqasların periodları tx böl ty nisbətini tapın. Söhbət riyazi rəqqasdan gedirsə, riyazi rəqqasın rəqs periodunun düsturu 2pi kökün altında l bölünsün j'dir. Fikir verirsə düsturda kütlə yoxdur, ona görə biz kütlələrə baxmırıq. Gəlin birinci bunu x cismi üçün yazaq. 2pi kökün altında x belə deyək cisminin asıldığı ipin uzunluğu görürəm ki 8l'dir. 8l'dir bölünsün j. Y cismi üçün yazsaq biz bunu ty bərabərdir 2pi kökün altında y cisminin asıldığı ipin uzunluğu isə 2l'dir bölünsün j. Buradan da deməli nə edə bilərik? Fikir verin 8'i 4 vur 2 kimi yazsam 4'dən 2 çıxar, bu olacaq 2 vurulsun 2pi kökün altında 2l bölünsün j. Bu da oldu elə 2pi kökün altında 2l bölünsün j. Bizdən də bunların nisbətini soruşur. 2pi kök altında 2l bölü j'lər gedir. Nisbət bizə 2'ni vermiş olur. Doğru cavabımız B variantı. 12 nömrəli sual. Şəkildəki yaylı rəqqasların periodları eynidir. Buna əsasən yayların sərtliklərinin kx böl ky nisbətini tapın. Deməli gördüyümüz kimi söhbət yaylı rəqqasdan gedir. Yaylı rəqqasın rəqs periodunun düsturu t bərabərdir 2pi kökün altında m bölünsün k'dır. İndi deməli bizə deyir ki, bunlar bir-birinə bərabərdirlər. Yəni tx belə deyək, ty-a bərabərdir. Onda birinci üçün yazsam, onda bunları yazıb bərabərləşdirərəm. Yazıram 2pi kökün altında birincidən asılan ümumi cismin kütləsi 3m'dir, bölünsün ümumi sərtlik. Bunlar necə birləşib? Bir-birinə paralel birləşib, paraleldə toplayırıq. Hər birinin elə bir ki sərtliyi ky olsa, ümumi sərtlik olacaq nə qədər? 3 ky qədər, düzdürmü? Deməli bunu bərabər eləyirəm 2pi kökün altında deməli ikinci yaylardan asılan cismin kütləsi m'dir, bölünsün. Bunlar da bir-birinə ardıcıl birləşinə görə hər ikisinin də sərtliyi elə kx'dir. Olacaqdır, bu da kx böl 2. Kx böl 2 olanda 2 də qalxır yuxarı. Buradan bunları ixtisar eləsək, hər ikinin kvadrata yüksəltsək, kökdən nə çıxacaq? Bax, buradan 3'lər də ixtisar gedir. 3'lər də ixtisar gedəndən sonra, sol tərəfdə alınır, m bölünsün ky bərabərdir. Sağ tərəfdə alınır, 2m bölünsün kx. M'lər də gedəndən sonra buradan kx bərabər olur 2ky. Deməli bizdən də kx bölünsün ky nisbətini soruşur. Kx'in yerinə 2ky yazıram, bölünsün ky. Ky-lar ixtisar gedir, nisbət bizə 2'ni vermiş olur. Doğru cavabımız A variantı. 13 nömrəli sual. X ox istiqamətində yayılan enine dalğada zərrəciklərin müəyyən anda vəziyyəti göstərilib, göstərilən nöqtələrdə hansının həmin anda hərəkət istiqaməti düzgün təsvir olunub. Əgər burada yuxarı gedirsə, dalğanın yayılma istiqaməti aşağı, aşağı düşürsə yuxarı doğru yönəlməlidir. İndi fikir verirsinizsə, burada neyinir? Yuxarı qalxır. Yuxarı qalxırsa dalğanın yayılma istiqaməti aşağıdır. Deməli bu doğrudur. Sonra burada bu şəkildə aşağı düşür. Baxın, aşağı düşəndə dalğanın yayılma istiqaməti yuxarı yönəlib. Deməli bu da doğrudur. Sonra bu şəkildə qalxır. Qalxanda da dalğanın yayılma istiqaməti aşağı yönəlməlidir. Deməli hər üçü nədir? Doğrudur. Yəni qısaca yadda saxlayırsınız ki, deməli yuxarı doğru qalxırsa, dalğanın yayılma istiqaməti aşağı olacaq, aşağı düşürsə yuxarı yönələcək. 14 nömrəli sual. Enine dalğanın birinci və üçüncü təpə nöqtələri arasındakı məsafə 12 metrdir. Dalğanın yayılma sürəti 24 metr böl saniyə olarsa, dalğanın tezliyinin neçə hertz olduğunu tapın. Deməli, birinci və üçüncü təpə nöqtəsidir. Gəlin burada biz bir enine dalğa təsəvvür edək. Ki, bu da olsun 3. Fikir verin, birinci və üçüncü deyir. Birinci təpə nöqtəsi buradır. Üçüncü təpə nöqtəsi buradır, düzdürmü?
Bizə demişik ki, iki qabarıq və iki çökəklik arasındakı məsafə dalğa uzunluğudur. Fikir verin bura. Bu bir dalğa uzunluğu. Bu da ikinci nədir? Dalğa uzunluğudur. Düzdürmü? Deməli, birinci və üçüncü təpə nöqtələr arasındakı məsafə, bu məsafə nəyə bərabərdir? 2 lambdaya bərabərdir. Deməli, 2 lambda 12-yə bərabərdir. Onda 1 lambda nədir? 6 metrdir. Onda biz lambda bərabərdir. V bölünsün nü düsturunu yazarıq. Buradan da nüyünü tapanda olacaq. V bölünsün lambda. V deməli 24'dür. Lambdan da 6 tapmışıq. Bu bizə 4 hersi verəcəkdir. Doğru cavabımız D variantı. 15 nömrə sual. X bərabərdir 2 sinus 2 pi t qanunu ilə harmonik rəqs edən maddi nöqtə 20 saniyə ərzində neçə metr yol gedər? Deməli, gördüyümüz kimi bunun amplitudu 2 metrə bərabərdir. Deməli, gedilən yol L bərabərdir 4xm vurulsun n'dir. Düzdürmü? İndi burada deməli nəyi tapmalıyıq? N'i də tapmalıyıq. N'i necə tapa bilərəm? Omega bərabərdir 2 pi m bölünsün t düsturundan tapa bilərəm. Deməli, buradan biz n'i təyin edəndə olacaqdır. Omega vur t bölünsün 2 pi. Buradan omega fikir verirsə t'nin qarşısındakı 2 pi'dir. 2 pi vur 20 bölünsün 2 pi. 2 pi'lər gedir. Deməli, buradan rəqslərin sayı 20'yə bərabərdir. Gətib yerinə yazsaq 4 vurulsun 2 vurulsun 20. Buradan da nə alınır? 160 metr alınır. Doğru cavabımız C variantı. 16 nömrə sual. Eyni bircəz mühitdə dalğa uzunluqları 3 metr və 9 metr olan mexaniki dalğalar yayılır. Dalğanın rəqs tezliklərinin nisbətini tap. Eyni bircəz mühitdə dalğanın yayılma sürəti eynidir. Yəni ki, V1 bərabərdir V2. Onda biz lambda bərabərdir V bölünsün nü yazarıq. Buradan nüyünü tapanda olacaq V bölünsün lambda. Eyni bircəz mühitdə dedikdə dalğanın yayılma sürəti dəyişmir. Onda dalğanın rəqs tezliyi dalğa uzunluğu ilə tərs mütənasib şəkildə asılıdır. Onda nü1-in nü2-yə nisbəti bərabər olacaqdır. Lambda 2-nin lambda 1-ə nisbətinə. Lambda 2 9, lambda 1 3, nisbət bizə 3'ü verəcək. Doğru cavabımız A variantı. 17 nömrə sual. Sönən harmonik rəqslər üçün koordinatın zamandan asılılıq qrafiki hansıdır? Əgər bu sönən rəqslərdən gedirsə söhbət, get-gedə amplitudu azalmalıdır. Bu da D variantında göstərilib. Yəni sönən rəqslər o rəqslərdir ki, zaman keçdikcə amplitud azalır. 18 nömrə sual. Rəqs edən cismin sürətinin amplitud qiymətinin rəqs perioduna asılılıq qrafiki hansıdır? XM konstant. Deməli, müəllimlər biz bunu çevrə öz hərəkət düsturundan yadımıza sala bilərik ki, V bərabərdir omega R-dir. Amma biz artıq burada mexaniki rəqslərdə R-i XM ilə əvəz edirik. Bunu bilirik. Onda V max bərabərdir omega XM olacaq. Buradan da omeganı açıram. 2 pi bölünsün T yazıram. Vurulsun 2xm. 2 pi ilə işim yoxdur. Fikir verirsəm mötərizədə amplitudu sabit verib. Onda maksimal sürət periyodla necə asılıdır? Tərs mütənasib şəkildə asılıdır. 19 nömrə sual. Deyir ki, harmonik rəqs edən maddi nöqtənin maksimal sürəti və maksimal bərabərdir 20 metr bölünsün saniyədir. Rəqs sisteminin potensial enerjisi kinetik enerjisindən 15 dəfə çox olarsa, maddi nöqtənin sürətini, yəni ani qiymətini bizdən soruşur. Deməli, müəllimlər bunun bir test tapma yolunu göstərəcəm, bir də həll yolunu. Yadınızda saxlayırsınız ki, sürətin ani qiymətini tapmaq üçün maksimal sürəti bölürsünüz kökün altında m plus 1'ə. Burada n nədir? Deyirik, məsələn, potensial kinetikdən, kinetik potensialdan bu qədər çoxdur. Bax, n bunun qiymətidir. Onda V max 20 bölünsün kökün altında 15 üstə gəlsin 1. Bu da bərabərdir 20 bölünsün kökdə 16, ondan 4 çıxar. 20'ni də 4'ə böləndə 5 metr bölünsün saniyə. Yəni bu test tapmaq üçün bir yoldur. Başqa əsas həll yolu necədir? Biz bilirik ki, tam enerji kinetik enerji ilə potensial enerjinin cəmidir. Buradan da Y tam bərabərdir. Y kinetik üstə gəlsin. Bunun yerinə 15 Y kinetik yazsaq olacaqdır 16 Y kinetik.
Tam enerjinin yerinə mv max'ın kvadratı bölü 2 yazıram. Bərabərdir 16. Y kinetikin yerinə də mv kvadratı bölü 2 yazıram. Buradan m bölü 2'lər ixtisar gedir. Alıram ki v max'ın kvadratı bərabərdir 16 v kvadratına. Hər iki tərəfdən kök alsam v max bərabərdir 4v'yə. Buradan da v'ni tapanda olur. V max bölünsün 4. V max'ımız 20. Yenə də 4'ə böləndə cavabımız 5 metr bölünsün saniyə olur. 20 nömrəli sual. Maddi nöqtə x bərabərdir 2 kosinus 3t qanunu ilə harmonik rəqs edir. M 5 kiloqram olarsa maddi nöqtəyə təsir edən qüvvənin maksimal qiyməti. Qüvvənin düsturu M adı, maksimal qüvvəni soruşursa M vurulsun A max yazmalıyam. M'i bilirəm, işim A max'ı tapmaqdır. A max'ı necə tapa bilərəm? A max bərabərdir omega kvadratı xm düsturu ilə. Omegamız 3'tür. 3'ün kvadratı 9 vurulsun. XM'de 2. Bu oldu 18 metr bölü saniye kvadrat. Getirip yerine yazsam kütle 5. Amax 18. Bu da bize 90 Newton'u verecektir. Doğru cevabımız D variantı. 21 nömrəli sual. Harmonik rəqs edən 500 qram kütləli cismin yer dəyişməsinin zamanlı asılıq qrafik verilib. Cismin impulsunun maksimal qiyməti. İmpulsun düsturu P bərabərdir M vurulsun V'dir. Maksimal impuls tapırıqsa M V max yazmalıyıq. Deməli M'i bilirəm, V max'ı tapmalıyam. V max'ı isə mən deməli V max bərabərdir omega xm düsturu ilə təyin edə bilərəm. Amplitudum var. Burada nə yazmalıdır bu? Görən santimetrləndir, metrləndir bu? Bəlkə də santimetrləndir, böyük ehtimal ki. 40 santimetr, yani buradan bizim amplitudumuz var ki bu 0,4 metrdir. Deməli omega. Omeganı necə tapa bilərəm? Omeganı tapmaq üçün mən 2 pi bölünsün t yazıram. Bu da 2 vur pi'nin qiyməti 3. Periyod nədir? Bir tam rəqsə sərf olunan zaman. Deməli 1, 2, 3, 4. 4'dən isə saydıq. Deməli bunun periyodu 4. Bölünsün 4. Buradan nə olur? Buradan alırıq 1,5 radyan bölünsün saniyə və yaxud hertz. İndi buradan gətirib yerinə yaza bilərik ki, kütləmiz 500 qram. Bir dənə buradan omeganı da V max'ı da tapaq. Omegamız oldu deməli 4'də 6, yəni 1,5 vurulsun 0,4. Bunda 10,4 şəklində yazıram. Bunlar ixtisar gedir, qalır nə? Maksimal sürətimiz olur 0,6 metr bölü saniyə. Gətirib yerinə yazsam 500 qram kiloqrama çevirəndə 0,5 vurulsun 0,4. Buradan nə alınır? Səhv eləmirəmsə 0,2 alınır. Bir dəqiqə. Daha doğrusu 0,6 tapmışam sürəti. 0,5'in də 0,6'ya vuranda olacaq. 0,3 kiloqram vurulsun metr bölünsün saniyə. Doğru cavabımız B variantı. 22 nömrəli sual. Rəqs edən maddi nöqtənin yer dəyişməsinin zamanlı asılıq qrafik verilib. Maddi nöqtənin kinetik enerjisinin zamanlı asılıq qrafik hansıdır? Biz demişik ki, heç vaxt enerji qrafikləri mənfi hissədə ola bilməz. Yəni bax, bu ola bilməz, bu ola bilməz. Çünki qrafik mənfidir və kinetik enerji zamana görə dəyişməyə bilməz. Çünki silsilə kosinus qanunu dəyişir. İndi burada məsələ nədir? Fikir verirsə müəllimlər, burada koordinat müəyyən bir qiymətdən başlayır. Yəni artıq bura nədir? Kənar vəziyyət. Kənar vəziyyətdə sürət, impuls, kinetik enerji 0 olur. Yəni ona görə qrafikimiz 0-dan başlamalıdır. 23 nömrəli sual. Yaya bağlanan cisim K və L nöqtələr arasında 12 saniyə periyodla harmonik rəqs edir. Başlanğıc anında K nöqtəsində, yəni bu nöqtədə olan cismin 16-cı saniyənin sonunda sürət və təcilin istiqaməti. Deməli bunun periyodu 12 saniyədirsə 12-ni 4 bərabər hissəyə bölürəm. Hər aralığa nə düşür? 3 düşəcək. Elə bir ki 3 getdi. Elə bir ki K'dan O'ya 3 getdi. O'dan elə 3 6. Bir dəfə də L'dən K'ya gələndə 6. Periyod bir tam rəqs başa çatmış olur. Periyod 12 saniyədir. Necə deyir? 16. Deməli bu K nöqtəsində olan cisimdir. K'dan bir dəfə K'dan başlayıb K'ya qaydanda keçən zaman 12'dir. Düzdürmü? 12'dir. İndi bu 3 gəldi. 15, 16 deyirsə hardasa cisim buralardadır. Düzdürmü? Əgər buralardadırsa bu hara getmiş olur? Elə tərəf getdiyinə görə deməli sürət vektoru sağadır.
İndi bura bax, bura tarazlıq vəziyyətidir. Kənar vəziyyətə doğru gedir. Onda bu tarazdan kənara gedirsə hərəkət olur yavaşyan. Yavaşyan hərəkətdə təcil sürətin əksinədir. Onda sürət sağadsa təcil sola doğru yönələcək. Doğru cavabımız Y variantı. 24 nömrəli sual. Mexaniki dalğa hissəciklərinin yer dəyişməsinin məsafədən asılılığı göstərilib. K və L nöqtələr arasındakı məsafə deməli K ilə L nöqtələr arasında məsafə. Baxın buralar. Deyir ki 1 metrdir. Düzdürmü? Bir-birinə əks fazada, sözə fikir verin, əks fazada rəqs edən iki ən yaxın nöqtə arasındakı məsafə. K ilə L arasındakı məsafə bizə dalğa uzunluğu verir. Çünki iki təpə və yaxud iki çökük nöqtəsindən məsafədir. Deməli, bizim dalğa uzunluğumuz 1 metrə bərabərdir. İndi bunlar əks fazada dediyinə görə, əks fazada rəqs edən iki ən yaxın nöqtə arasındakı məsafə hər zaman dalğa uzunluğunun yarısına bərabər olur. Onda 1'i 2'ye böləndə olacaq 0,5 metr. Amma burada eyni faza sözünü desəydi elə 1 metr olardı. Çünki eyni fazada rəqs edən iki yaxın nöqtə arasındakı məsafə ilə dalğa uzunluğuna bərabərdir. Burada isə əks fazada deyir. 25 nömrəli sual, gəmidəki exolotun dənizin dibinə göndərdiyi ultrasəs siqnalının tezliyi nü bərabərdir 50 kHz. Yəni 50.000 Hz, dalğa uzunluğu lambda bərabərdir 4 cm, metrə çevirək 0,4 metr. Bu siqnal 3 saniyə sonra qəbul olunur. T 3 saniyəyə bərabərdir. Dənizin dərinliyini bizdən soruşur. Deməli, S-in belə bir düsturu var da bizdə. Deməli, necə olacaqdır? S bərabərdir. V vur T bölünsün 2. İndi burada T var, V yoxdur. Lambda bərabərdir V bölünsün nü'dan. Mən V-ni tapanda olacaq lambda nü. Buradan lambdanın qiyməti 0,4'dür. Vurulsun nü'da 5000'dir. 2 0. 5000 yox, daha doğrusu 50.000'dir. Bura bir dənə də 0 artıraq. 2 0 bax bundan gedir. 4'ü 5'e vuranda 20. Yanına da 2 dənə 0 gələndə bu eləyir 2000. Düzdürmü? 2000 metr böl saniyə. Gətirib yerinə yazsam 2000 vur 3 bölünsün 2. Bu da eləyir bizə 3000 metr. Yəni 3 kilometr. Doğru cavabımız C variantı. 26 nömrəli sual. Harmonik rəqs edən maddi nöqtənin rəqs tezliyini 3 dəfə artırdıqda tam mexaniki enerjisi necə dəyişər? Deməli, burada tam mexaniki enerjini məsələn mən M V max kvadratı bölü 2 düsturunu yazıram. V max'ın da bizdə deməli 2 pi nu xm deyən düsturu var. Gətirib burada yerinə yazsam M vurulsun. V max'ın yəni 2 pi nu xm yazanda kvadrat olacaq 4 pi kvadratı nu kvadratı xm kvadratı bölünsün 2. Buradan gördüyümüz kimi tam enerji amplitudla düz kvadratı asılıdır. Həmçinin burada rəqsin amplitudunu bizə sabit verib. Tezliklə soruşur. Gördüyümüz kimi burada tam enerji tezliklə də düz kvadratı asılıdır. Yəni biz tezliyi 3 dəfə artıranda bunun tam enerjisi 9 dəfə artacaq. Doğru cavabımız A variantı. 27 nömrəli sual. Rəqs edən maddi nöqtənin sürətinin və təcilinin maksimum qiymətləri uyğun olaraq deməli V maksimumuz 2,5 metr böl saniyədir. A maksimumuz isə 30 metr bölünsün saniyə kvadratıdır. Bizə deyir ki, cismin rəqs tezliyi nə qədərdir? Deməli, P-nin də qiyməti 3, rəqs tezliyini soruşur. Deməli, müəllimlər, biz bunu necə təyin edə bilərik? Deməli, V max'ın bizdə omega xm, yəni 2 pi nu xm deyən nəyə var? Düsturu var. A max'ın isə 4 pi kvadratı nu kvadratı xm deyən düsturu var. Düzdürmü? Buradan biz gəlin bu ifadələri tərəf-tərəfə bölək. Tərəf-tərəfə böləndə 2 pilər 4 pi kvadratı ixtisar gedir. Burada qalır 2 pi. Xmlər ixtisar gedir. Nülərin biri ixtisar gedir. Deməli, nə qalır? Qalır ki, V max bölünsün A max bərabərdir.
yuxarıda qaldı 1, aşağıda da 2 pi nu. Buradan da verilən qiymətləri yerinə qoyub hesablasaq, V maksımız 2,5'dir, A maksımız 30'dur, bərabərdir. 1 bölünsün 2 vurulsun pinin qiyməti 3, nu'nun da qiymətini bizdən soruşur. Deməli, bu 6, bu 30 ilə ixtisar gedir, burada 5 qalır. Onda 2, onda 5 nu bərabərdir 5'ə. Tezlik də buradan olacaq 2, necə olacaq? 2 Hz olacaqdır. Deməli, 28 nömrəli sual. Liftin tavanından asılmış riyazi və yaylı rəqqasların rəqs tezlikləri uyğun olaraq nü1 və nü2'dir. Lift yuxarı yönəlmiş A təcili hərəkət edərsə, deməli, lift yuxarı yönəlmiş A təcili hərəkət edərsə, rəqqasların tezlikləri necə dəyişər? Deməli, birinci həm yaylı rəqqas üçün, həm də riyazi rəqqas üçün tezliklərin düsturunu yazaq. Birinciyə, yəni riyazi rəqqas üçün nü1 yazıram, bu olur 1 bölünsün 2 pi, kökün altında, deməli, J bölü L'dir də bu. J bölünsün L'dir. Və yaylı rəqqas üçün yazsam, nü2 bərabərdir 1 bölünsün 2 pi, kökün altında K bölünsün M'dir. İndi burada əgər bu A təcili yuxarı hərəkət edirsə, onda tezliyimiz olacaq 1 bölünsün 2 pi, kökün altında J plus A bölünsün L. Amma biz bunu ikinci ifadə üçün yaza bilmərik. Gördüyümüz kimi birinci tezlik J bölü L idi. Sonra bunun kəsirin sürəti J plus A oldu. Deməli, nü1 neynədir? Nü1 artdı. Amma aşağıda biz J plus A, J minus A yaza bilmədiyimizə görə nü2 neynəmir? Dəyişmir. Bu oldu bu şəkildə. Nü1 də azalar. Nü1 azalar. $29 nömrəli sual. Harmonik rəqs edən yaylı və riyazi rəqqaslar göstərilib. Rəqslərin periodu bərabər olarsa, yayın səthini tap. Birincinin perioduna T1, ikincinin perioduna T2 deyirəm. Birinci yaylı rəqqasdır. Bu olsun 2 pi kökün altında, deməli, M bölünsün K bərabərdir. İkinci üçün də 2 pi kök altında riyazi rəqqas olduğuna görə L bölünsün J yazacağım. 2 pilər gedir. Buradan kökün altında M bölünsün K bərabərdir. Kökün altında L bölünsün J'dir. Hər iki tərəfi kvadrata yüksəltsək, kökdən çıxarlar. M bölünsün K bərabərdir. L bölünsün J'dir. Buradan da bizdən sərtliyi soruşur. Sərtliyi tapanda olacaq M vurulsun J bölünsün L. Buradan da deməli M nədir? Yaydan asılan cismin kütləsi. Düzdürmü? Çünki yaylı rəqqasın rəqs periyodunun üstündə var. 400 qramımız olur. 0,4 vurulsun J10 bölünsün. Uzunluq da riyazi rəqqasın uzunluğudur. Bu da 50 cm, yəni 0,5'dir. 0,4'ü 10'a vuranda 4 bölünsün 0,5. Bu da bizə nəyi verəcək? 8'i verəcək. Deməli, 30 nömrəli sual və nəhayət sonuncu sualımıza çatdıq. Deyir ki, dalğanın yayılma sürəti 16 metr bölü saniyə, rəqsin periodu 4 saniyədir. Dalğanın fazalar fərqi pi bölü 4 olarsa 2 nöqtə arasında məsafəni soruşur. Deməli, sürətimiz var ki, buradan 16 metr bölü saniyədir. Periodumuz var ki, bu 4 saniyədir. İndi fazalar fərqi delta fi var bizdə. Pi bölünsün 4. Bizdən məsafəni soruşur. Deməli, müəllimlər, bizdə fazalar fərqinin belə bir düsturu var. Delta fi bərabərdir 2 pi s bölünsün lambda. Bizdən də məsafəni s'i soruşduğuna görə lambda vur delta fi bölünsün 2 pi'dir. Bu da bərabərdir. Deməli, dalğa uzunluğumuz nə qədərdir? Dalğa uzunluğu tapmaq üçün mən lambda bərabərdir V vur T yazıram. V 16 periyod 4. Olur 64 metr. Getib yerinə yazsam, lambda 64 vurulsun fazalar fərqi. Pi'nin yerinə 3 yazsam, vurulsun 4 bölünsün 3. Ya da yazmayaq aşağıda, çünki pi var, elə ixtisar gedəcək. Olsun burada fazalar fərqi yerinə pi bölü 4 yazıram, bölünsün 2 pi'yə. Buradan da
64 pi bölünsün 2 pi vurulsun. Deməli nə alınır? 4 alınır. Pilər ixtisar gedir. 64 bölünsün 8-dən. Yenə də cavabımız olur 8 metr. Bu da 8. Belə əziz müəllimlər, mexaniki rəqslər, dalğalar mövzusuna dair testlərin izahını bitirdik. Ümidvaram ki, sizlər üçün əhəmiyyətli olmuş olar. Belə əziz müəllimlər, özünüzə yaxşı baxın. Növbəti videolarda görüşənədək sağ olun.